Salam, hörmətli tamaşaçılar. Kisəl İnternet Televiziyasının efirində xoş gördük hər biriniz. Efirdə siyasi baxış verilişidir. Hər zaman olduğu kimi bugün də studiyamıza qonaq dəvət etmişik. İstərdim ilk öncə studiyamızın bugünkü qonağını sizə təqdim edim. Ardınca müsahibəmizə keçid alacaq. Studiyamızın bugünkü qonağı politoloq Arzu Nağıyevdir. Arzu mənim, xoş gəlmişsiniz, xoş gördük sizi studiyamıza. Təşəkkür edirəm dəvətinizə görə, sağ olun. Arzu mənim, sizin də bildiyiniz kimi BMT-nin Baş Assambleyasının 74-cü sessiyası keçirilibdir. Sessiyada Dağlıq Qarabağla bağlı məsələlərə toxunuldu. Bu barədə fikirlərinizi öyrənmək istərdik. Ümumiyyətlə, BMT-nin Baş Assambleyasının 74-cü sessiyasında Dağlıq Qarabağ münaqişəsi ilə bağlı danışıqların keçirilməsi nəzərdə tutulurdu. Məlum məsələdir ki, ümumiyyətlə, bu Baş Assambleya bir il davam edəcəkdir bu proseslər. Burada böyük qlobal məsələlərlə bağlı, istər hava ilə bağlı, qlobal məsələlərlə bağlı, təbii ki, hər bir dövlətin də öz problemləri ilə bağlı çıxışlar olmalıdır. Baş Assambleyanın iclasında Azərbaycan Xarici İşlər Naziri Elmar Məmmədyarov çıxış etdi və bu çıxışda demək olar ki, bütün Azərbaycanın bugünkü apardığı islahatlar və dünyada baş verən proseslərlə bağlı Azərbaycanın mövqeyi haqqında fikrini bildirdi. Maraqlı məqam ondan ibarət idi ki, ATƏT-in Minsk qrupunun həmsədrləri Elmar Məmmədyarovla görüş keçirdi. Eyni zamanda Dağlıq Qarabağ probleminin tənzimlənməsi ilə bağlı həm də ATƏT-in Minsk qrupunun həmsədrləri Ermənistan Xarici İşlər Naziri Zöhrə Bunatakanyanla görüşdülər və bu tərkibdə hər iki Xarici İşlər Nazirinin görüşləri keçirdi. Bilirsiniz, görüş naminə görüş keçirmək məsələsi bu bir absurd məsələ də olsa, lakin burada tərəflərin mövqeyinin ortaya qoyulması, aydınlaşdırılması mühüm əhəmiyyət kəsb edir. Və bu görüşdən sonra Elmar Məmmədyarov belə bir çıxış etdi ki, ümumiyyətlə bu görüş elə bir nəticə verən görüş olmadı. Yəni, əgər belə davam edərsə, bu görüşlərin heç bir nəticəsi yoxdursa, ümumiyyətlə, bu görüşü keçirməyin lüzumsuzluğundan danışdı və doğrudan da Ermənistanın mövqeyi son vaxtlar elə idi ki, bu görüşü görüş naminə keçirmək Azərbaycan üçün o qədər də xeyirli deyil. Çünki Ermənistanda bugün aparılan siyasət elə qurulub ki, nəyin bahasına olur olsun, Dağlıq Qarabağı bir müstəqil qurum kimi ortaya çıxartsınlar. Bunu biz onların baş naziri Paşinyanın da çıxışında gördük və son vaxtlar baş verən hadisələrdə də Qarabağ kartından necə istifadə olunur, bunu da hiss elədik. Sadəcə olaraq təəssüf doğuran an odur ki, ATƏT-in Minsk qrupunun həmsədrləri ümumiyyətlə ayrı-ayrı dövlət olaraq Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyirlər. Lakin ərazi bütövlüyünü dəstəkləməsinə baxmayaraq, konkret olaraq bu məsələlərdə münaqişənin həlli ilə bağlı Ermənistana təzyiq və təsir mexanizmlərini istifadə etmirlər. Aydındır. Sözü gedən iclasda Paşinyanın çıxışı ilə bağlı nə söyləyə bilərsiniz? Bilirsiniz, Paşinyan yenə də öz ampluasından əl çəkmədi. Paşinyanın çıxışında bir daha insan haqlarının tapdalanması, Azərbaycanın ərazi bütövlüyü ilə bağlı müəyyən absurd çıxışlar. Yəni, bir neçə istiqamətdə yenə də Paşinyan 2018-ci ildən bura təkrar olunan problemləri bir daha təkrar elədi. Sözündən belə çıxdı ki, Azərbaycan ümumiyyətlə sülhə getmir, sülhlə bu məsələni həll eləmək istəmir, Azərbaycanın fikri müharibədir. Yəni, bu kontekstdən o yenə də öz fikirlərini təkrarlamağa başladı. Və Paşinyan çıxışında dünyaya çatdırmağa çalışırdı ki, nəyin bahasına olur olsun, Azərbaycan bu məsələni ərazi bütövlüyü çərçivəsində həll etməklə onlara ərazi lazımdır. Qarabağ cəmaatı deyil. Yəni, erməni icması yox, məhz buna ərazi lazımdır. Lakin biz onların fikrindən, güya ki, onlar istəyir ki, Qarabağ icması öz fikrini bildirsin. Son vaxtlar Ermənistanda da baş verən hadisələr bir daha göstərir ki, Paşinyan iqtisadi və digər istiqamətlərdə iflasa uğrayan siyasətini Qarabağ kartı ilə kompensasiya eləmək istəyir. Və bu kompensasiyanın da əsas məqsədi nəyin bahasına olursun Qarabağı müstəqil bir qurum kimi ortaya qoymaqdır. Fikir verin, Azərbaycan hətta onlara əsir girovların başa-baş dəyişməsi haqqında təklif etdi. Həm Dilqəmi, həm Şahbazı Azərbaycanda saxlanılan iki hərbiçi ilə dəyişmək. Orada da hətta Müdafiə Naziri səviyyəsində Tonoyan buna razılıq versə də,
Elə bir məqam yetişdirdilər ki, güya ki, Dağlıq Qarabağ ərazisində bu hadisələr baş verdi. Təsəvvür edin, Kəlbəcərin ərazisi güya Dağlıq Qarabağ ərazisindir. Orada olub deyə bunların birinə 21 il həbs cəzası, digərinə ömürlük həbs cəzası verilib. Yəni bunlar güya ki, razılıq Dağlıq Qarabağ icması tərəfindən və yaxud da qurum tərəfindən olmalıdır ki, bunlar danışığa getsinlər. Yəni bir absurd. Bunu da qabartmağa başladı. Və bir sıra məsələlərdə, humanitar məsələlərdə, digər məsələlərdə Azərbaycanı birmənalı şəkil günahlandırmağa başladı. Əsas məqam ondan ibarətdir ki, Türkiyənin prezidenti Cənab Erdoğan yenə də həmişə olduğu kimi böyük bir mötəbər kürsüdən Azərbaycanın ərazi bütövlüyü ilə bağlı bəyanat verdi. Və başa saldı ki, nə qədər ki, regionda bu problem həll olmayıb, ümumiyyətlə, hansısa sülhdən regional layihələrin həyata keçirməsindən söhbət gedə bilməz və ATƏT-in Minsk qrupunun həmsədrliyində təmsil olunan bütün dövlətlərə də o öz müraciətini bildirdi. Yəni, Paşinyanın çıxışı bir absurd çıxış kimi yadda qaldı. Bir daha hiss olunur ki, onlar Dağlıq Qarabağ münaqişəsinin həllinin məhz müsbət məcraya yönəltmək üçün hər hansı bir addım atmırlar. Aydındır. Arzu müəllim, bəs Paşinyanın Los Angeles-dəki görüşü haqqında nə söyləyə bilərsiniz? Los Angeles-dəki görüş də əsas məram məqsəd bundan ibarətdir ki, son bir ildə Paşinyan çox çalışır ki, lobbiçilik siyasətində vəsait toplamaq üçün bu məsələlərdən istifadə etsin. Hətta Dağlıq Qarabağ ərazisində keçirilən bir sıra qondarma konfranslarda, digər tədbirlərdə bunlar Ermənistanın, Dağlıq Qarabağın və diasporanın bir yerdə olduğunu göstərməyə çalışırlar. Məlum məsələdir ki, Rusiya ilə gərginlik yaşandıqca, eyni zamanda orada sanksiyalar tətbiq olunduqca, bunlar gözlədiyi vəsaiti ala bilmirlər. Əsas vəsait təbii ki, Dağlıq Qarabağa görə qoyulur, lobbiçilik siyasəti tərəfindən, diaspora tərəfindən. Ona görə də bunun əsas məramı, məqsədi o vəsaiti almaq idi. Eyni zamanda göstərmək ki, bəli, bu Dağlıq Qarabağ proseslərindən məşğul olur, Ermənistanın müstəqilliyi ilə məşğul olmağa çalışır və o çıxışlarda bir daha Azərbaycanı günahlandırdı və ki, Azərbaycan ərazi iddiasındadır, lakin onu Dağlıq Qarabağda yaşayan ermənilər maraqlandırmır. Bu da məlumdur ki, diaspora təşkilatları da onun ümumiyyətlə hakimiyyətdə sona qədər qalacağı məsələni inanmırlar. Buna görə də o vəsaitin ayrılması məsələsi də sual altında qalır. Çünki son vaxtlar insan hüquqlarını ön plana çıxarmağa çalışan Paşinyan dırnaqarası təsəvvür edin ki, zabit şərəfi ilə bağlı məhz təhlükəsi xidmətinin rəhbəri Vanisyanın işdən çıxarılması, istifaya göndərilməsi, Ermənistan polisində qızıl yataqlarının qarşısını alıb kəsən mitingçilərə qarşı təklif elədi ki, onları dağıtmasınla məşğul olsun, bunu etmədilər, onun istifa getməsi, bundan başqa Tonoyanın, lakin onların hər üçü Rusiya tərəfindən razılaşdırılmış və təyin olunmuş təyinatlardır. Buna görə də Rusiya problemi yarandıqca bu qərbə doğru daha da yönəlir və çalışırdı ki, oradan bunu da diaspora başa düşür ki, bunun imkanı olsaydı heç bizə müraciət etməzdi. Bunu heç diaspora maraqlandırmır, bunu heç lobbiçilik siyasəti maraqlandırmır. Bunu maraqlandıran əsas özünün apardığı siyasətdir və özünün karyerasıdır. Buna görə də nə qədər o görüşlər keçirsə də, nə qədər çıxışlar olsa da, konkret olaraq hələ bir nəticə əldə edilməyib. Aydındır. Bəs baş verən hadisələrə ATƏT-in Minsk qrupu hansı mövqədən çıxış etdi? Çox təəssüf olunan bir məsələdir ki, ATƏT-in Minsk qrupunun həmsədirləri sanki görüşləri keçirmək və görüşləri təşkil etmək, protokollaşdırmaqla məşğuldurlar. Konkret olaraq, baxmayaraq ki, Ermənistan artıq bütün proseslərdə qeyri-adekvat çıxışlar ilə yadda qalır. Konkret olaraq hər hansı bir təklif yoxdur. Təsəvvür edin ki, hətta Azərbaycan rəhbərliyinin, prezidentin demək olar ki, apardığı siyasət nəticəsində Fransanın bir sıra məntəqələrinin Dağlıq Qarabağın işğal olunmuş ərazisindəki məntəqələrlə qardaşlıq xarçiyası bu yaxından imzalanmışdı. Onlar da ləğv oldu. Yəni, sözdə, söhbətdə bizim ərazi bütövlüyümüzü dəstəkləyirlər, güya ki, bu məsələni həll etməyə çalışır. Lakin konkret olaraq Ermənistana təzyiq mexanizmi yoxdur. Eyni zamanda bu Rusiyada da hiss olunur, Amerika Birləşmiş Ştatlarında da. Lakin Trumpın çıxışında da hiss olundu ki, Trump ümumiyyətlə
qonşuluq siyasətinin, qonşuluq prinsipinin, demokratiyanın nə olduğunu dedi. Və bu öz çıxışlarında gözləyirdilər ki, qloballaşmadan və digər məsələlərdən danışacaq. Lakin qloballaşmanın nə qədər zidd olduğunu, hər bir insanın problemi həll eləmək üçün öz dövlətini sevməyi istiqamətində belə addımlardan danışdı. Hətta bu John Boltonun vaxtı ilə dediyi sözlər ki, nə qədər qonşularla normal münasibət olmayacaq, eyni zamanda apardığınız siyasətdə faktı olmayan keçmiş tarixə istinad olunacaq, siz heç bir məsələdə müsbət bir nailiyyət əldə edə bilməzsiniz. Buna görə də düşünürəm ki, ATƏT-in Minsk qrupunun həmsədrləri müəyyən qədər artıq dərk eləyirlər ki, Ermənistan tərəfi bu problemin həll olması üçün daha böyük təzyiqlər eləmək lazımdır. Təsir mexanizmindən istifadə eləmək lazımdır. Necə ola bilər ki, Birləşmiş Millətlər Təşkilatının 4 qətnaməsi yerinə yetmir? Necə ola bilər ki, bu qətnamələri Ermənistan saya saymır? Necə ola bilər ki, Ermənistan şərtsiz olaraq torpaqları azad etmək istiqamətində böyük bir qurumun, dünyanın bir nömrəli qurumunun qətnamələrini yerinə yetirmək istəmir? Deməli, burada təzyiq və təsir mexanizmi yoxdur. Və yaxud varsa da bunu istifadə etmək istəmirlər. Yenə də ikili standartdan yanaşma məsələsi var. Buna görə də düşünürəm ki, ATƏT-in Minsk qrupunun həmsədrləri öz baxışlarına yenidən baxmalıdır. Bilirsiniz, əgər Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasında 5 dövlət bütün prinsiplərdən çıxış edərək dünyanın taleyi ilə məşğuldursa, artıq müxtəlif dövlətlər buna narazıdır. Mən düşünürəm ki, ATƏT-in Minsk qrupunun həmsədrləri də fikirləşməlidir ki, əgər bunlara bu mandat verilibsə, bu məsələnin həllində müsbət bir addım atmalıdırlar. Arzu müəllim, yeri gəlmişkən Trump'ın impeachment məsələsi qaldırılıbdır. Bu barədə nə söyləyirsiniz? Orada da maraqlı proseslər gedir. Bilirsiniz ki, Trump yenidən prezident olmaq iddiasındadır və bunun ən tərəf müqabilim deyə, əks tərəfi John Biden'dir. Biden vaxtı ilə vitse-prezident olub və yenidən prezidentliyə iddialıdır. Burada bir məsələ var. John Biden haqqında nüfuzdan salan məlumatların yığılması üçün məhz Amerika Birləşmiş Ştatlarının prezidenti cənab Trump Ukraynanın prezidenti Zelenskiyə müraciət edib. Zelenskiyə müraciət edib ki, vaxtı ilə John Bidenin oğlu baş prokurorun istifası ilə nəticələnmiş orada bir proses vardı. Gazprom'un nümayəndəliyində işləyib. Yəni, Ukrayna qaz şirkətinin nümayəndəliyində işləyib, Gazprom'la da əlaqəlidir. Və orada onun haqqında müəyyən materiallar var və o materialların əsasında baş prokuror istifa verib. Yəni, bütün bu materialları əldə etmək istəyir və bunu bir oponent kimi, ya tərəf müqabili kimi və yaxud əks tərəf müqabili kimi oturanda bunun üzünə vurmağa çalışır və bundan istifadə edərək öz niyyətinə çatmaq istəyir. Lakin bilirsiniz ki, burada həm demokratlar, həm Respublikaçılar partiyasından ibarətdir Konqres. Yəni orada nümayəndələr palatası da demokratlar məhz bu təsir mexanizminin heç bir qanuna sığmamasını irəli gətirərək Trump'ın vəzifə səlahiyyətinin aşması və bunun impeachmentlə nəticələnə bilməsi haqqında bəyanat verirlər. Və onun impeachmentini qoyurlar. Hətta baş prokurorluqdan tələb edirlər, xüsusi xidmət orqanlarından tələb edirlər ki, o danışıqların audio yazısına qulaq asılsın. Yəni, bilirsiniz, bu təbii ki, belə məsələlərdən daim istifadə olunub seçkilərdə və İnandırıcı görünmür ki, tək bu impeachment məsələsi ilə Trump'ı vəzifədən uzaqlaşdırmaq olar. Çünki siyasi cəhətdən nə qədər zəiflik göstərsə də, iqtisadi və hərbi cəhətdən bir addım irəlidədir. Yəni, ona bu saat Amerika xalqı inanır və səs verməyə çalışır. Buna görə də düşünürəm ki, o impeachment məsələsi bu bir daha demokratiyanın təzahürü olsa da, lakin bu yolla onun istifa getməsi məsələsi inandırıcı görünmür. Təşəkkür edirik Arzu müəllim gəldiyiniz üçün, studiyamızın qonağı olduğunuz üçün sizə minnətdarlığımızı bildiririk. Mən də sizə təşəkkür edirəm ki, belə aktual mövzularla bağlı dəvət etmişsiniz. Çox sağ olun. Təşəkkürlər. Belə əziz tamaşaçılar, Kisəl İnternet Televiziyasının efirində siyasi baxış verilişini izlədiniz. Xatırladaq ki, studiyamızın bugünkü qonağı politoloq Arzu Nağıyev idi. Sağ olun, gələn görüşlərə dək.